Salam. Bu videoda proqramlaşdırmada kodlar yazmaq üçün mühit olan VS Code və Android əməliyyat sistemli smartfonlarda Python proqramlaşdırma dilində yazmaq üçün Pydroid tətbiqini necə quraşdıracağınızı və necə istifadə etməli olduğunuzu izah eləyəcəm. Əvvəlcə başlayaq VS Code-un endirilməsindən və quraşdırılmasından. Bunun üçün Google-da VS Code download yazaraq axtarış edirik və çıxan ilk linkə keçid edirik. Hansı əməliyyat sistemini istifadə edirsinizsə, həmin əməliyyat sisteminin loqosunun altında olan endirmə düyməsinə basın. Mən Windows istifadə etdiyimə görə Windows-a aid olan versiyanı endirəcəm. Qarşınızda bir pəncərə açılır və həmin pəncərədən bu endirilmiş faylı hara atmalı olduğunuzu seçməlisiz. Downloads qataq və save edək. Və indi həmin faylı açaq. Burda run edirik. Burda qaydalarla razılaşdığımızı qeyd edirik və next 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 burada diqqətli olaq create a desktop icon buna klikləsəz iş masasında piktogram yaranacaq həmin proqramın yəni iş masasında bir qısa yol olacaq yaranmağını istəmirsinizsə klikləməyə bilərsiniz next və burada biz artıq proqram haqqında razılaşdırmamız məlumatları göstərir install edirik quraşdırma başlayır burdakı launch visual studio code seçimi Finish elədikdən sonra dərhal proqramlaşdırması üçün də finish eləyirik. Fayl və qovluqlarla işləmək üçün, yəni qovluq yaradıb içində bir Python faylı yaratmaq onun içində işləmək üçün fayl menyusunu seçirik burdan, sol yuxarı küncdən. Və burada Open Folder-a basırıq. Yeni bir qovluq yarada bilərik burada, adı məsələn olsun Python. Bunu eləmək üçün sağ düyməni basıb açılan kontekst menyudan New əmrindən Folder-ı seçməliyik. Bunun adını Python qoymalıyıq ya da control shift n kombinasiyası ilə da yeni qovluğu yarada bilərik. Qovluğu yaradandan sonra ya seçirsiniz və select doldur edirsiniz, ya da içini açırsınız və yenə select doldur edirsiniz. Bundan sonra burada solda gördüyünüz düymələrdən birincisinə, yəni explorer basırsınız və sol tərəfdə belə bir panel açılır. Hazırda bu paneldə Python qovluğunun içi açılıb və onun içi göstərilir. İçi boş olduğuna görə onun içində heç nə göstərmir. Kodları yazmaq üçün bizdə fayl olmalıdır. Buna görə bir fayl yaradırıq. Burada 2 dənə düymə var. Bu fayl yaradan düymədir, bu isə qovluq yaradan düymədir. Fayla yaradaq. Fayl yaradanda məlumdur ki, faylların bir genişlənməsi olmalıdır, onu da qeyd etmək lazımdır. Faylın adını qoyaq example, siz başqa bir şey qoya bilərsiniz və genişlənmə lazımdırsa, mütləq o genişlənməni qoymalıyıq. Python fayllarının genişlənməsi .py olur. Bunu qoymalıyıq ki, artıq bu Python faylı kimi tanınsın. Ondan sonra burada bir python kodu yazırıq print məsələn hello world yazaq elə və bunu run eləmək istəyirik. Run eləmək üçün düymə yoxdur. Onda python extension-ı yükləməliyik. VS Code özü front-end proqramlaşdırma üçün mühit olduğuna görə bu python üçün nəzərdə tutulmuyor, amma biz python-un əlavəsini quraşdıra bilərik, extension deyirik buna. Gəlirik bura, burdakı 5-ci seçin və Python-u axtarırıq. Əslində aşağıda çıxıb. Yenə biz burdan axtarırıq və install edirik. Quraşdırıldı. İndi biz bunu bağlamalıyıq. Bu tərəfə də bağlayaq. Ümumiyyətlə sol paneli bağlamaq üçün ya açdığınız şeyə təzədən basmalısınız. Ya da Ctrl+B kombinasiyasını icra etməlisiniz. İndi RAM düyməsinə basırıq və proqram icra olunur. Və bir də məndə Python-un interpretator olduğuna görə kodlar icra oluna bilirdi. İnterpretator kodları proqramlaşdırma dilindən maşın dilinə, maşını başa düşdüyü dilə çevirən proqramadırlar. Yəni burada hello worldun çıxması interpretatorun sayəsindədir. Bu hissə interpretatoru göstərir. Buna klikləsək burada göz, görə bilərsiniz, bu interpretatordan istifadə edirəm. Ən yenisisi 3.12-dir. Python-dan əvvəl heç istifadə eləməmisinizsə, onda sizdə kod işləməyəcəyi sağda bir seçim çıxacaq ki interpreterə də proqrama tanıtmaq lazımdır. Select interpreter deyəcək və bu hissədə Click for instructions olacaq və ona klikləyəndə sizi aparacaq Microsoft Store-a. Və burada interpreterlardan birini quraşdıracaqsınız, 3.12 məsələn. Quraşdırdıqdan sonra geriyə qaydadacaqsınız və burada həmin interpreteri seçəcəksiniz. Mən indi bunu seçirəm və artıq geriyə qayıdırəm. Yazdığımız kodların işləyə bilməsi üçün zəruri olan hər şeyi elədik. Sizə bir neçədən də qısa yol diliyim. Məsələn, hər dəfə run eləməyə əgər sizin vaxtınızı alırsa, mausu burdan bura gətirib run eləmək. Bu əgər vaxt alan bir prosesdirsə, onda bunun üçün bir klaviş kombinasiyası təyin edə bilərsiniz. Məsələn, mən Control və apostrof təyin etmişəm bunu. Bunun üçün burada solda, ən sonda olan manage bölməsinə gedirsiniz və burda keyboard shortcutsa klikləyirsiniz. Vaxtlar şeridində yazırsınız run python file. Burda mən artıq klaviş kombinasiyası mənim seçdiyimə görə bu var. Sizdə bu boş görsənəcəy. Bura bir klaviş kombinasiyası mənimsadə bilərsiz. Üstünə iki dəfə klikləyirsiniz və açılır. Əgər control düyməsini iştirak etdiyi bir klaviş kombinasiyası mənim seçmək istəyirsinizsə, Ctrl-l yazmağa ehtiyac yoxdur. Sadəcə control düyməsini basıb saxlayırsınız və Hər hansı bir hərf ola bilər və ya işarə ola bilər, onu klik edirsiniz. Hərflərin çoxlu artıq kombinasiyalarda iştirak etdiyinə görə belə bir şey edə bilərik və enter basaraq bundan sonra artıq bu düyməni basmaq əvəzinə hər dəfə control/ basacağıq. Və diqqətli olun, siz onu basanda qərarı kvadratura ingilis dilində olsun, Azərbaycan dilində olanda açır, amma düzgün formada icra eləyə bilmir. Həmincə run eləyəndən sonra burada terminalı kill eləmək, yəni bağlamaq da sizi yorursa, yenə də gəlirsiz bura və bura yazırsınız kill terminal və kill all terminals-ı seçirsiniz. Bu indi məndə ən yuxarıda görünənir, normalda ortalarda, aşağıda bir yerdə görsənməli idi. Və ona da control d mən sıtmışam. Normalda control d başqa bir işi yerinə yetirir, amma mən həmin işi görmədiyimə görə control d-ni bu əməliyyat çün təyin etmişəm. Yəni run eləyəndə control slash Terminal bağlayanda esa control dən icra edirəm. VS Code ilə bağlı danışacağlarım bu qədərdir. Bu mühitlə bağlı digər xüsusiyyətləri Python və HTML dərslərində göstərəcəm. İndi isə keçək PyDrill tətbiqinin işlədilməsinə. Tətbiqə sonradan sonra VS Code-dakı kimi burada da öz fayllarınızı hər hansı bir qovluğun içində saxlaya bilərsiniz. Bunun üçün klikləyirik bura və burdan Open düyməsinə basırıq. Internal storage-dan özünüzə uyğun olan bir qovluğu seçirsiniz və həmin qovluğun içəyə fayllarınızı yazırsınız. Məsələn, hansı bir qovluğu seçə bilərik burada? Downloads qovluğunu. Burada yeni bir qovluq da yarada bilərsiz, adını qoya bilərsiniz Python. Yaraddıq, hazırda onun içindəyik. İndi isə qayıdırıq arxaya. Və new gördüyümüz yerdə artıq yeni bir fayl yaranmaq üzrədir. Biz burada hər hansı bir kod yazırıq və faylı save eləməliyik. Save as a klikləməliyik ki, faylı istədiyimiz adla, istədiyimiz yerdə saxlayaq. Bağ yaradığımız qolluğu gəlib seçirik. Və faylın adını dəyişib, məsələn, qoyuruq Dərs1. Və save edirik. Kodran eləmək üçün buna klikləyəcəyik. Və yenidən bura klikləsək, artıq yazdığımız koda keçid alacaq. Bundan sonra yaratdığınız istənilən yeni faylı save edəndə sevədərkən artıq burada sizin qarşınızda yenə seçimlər çıxacaq və last opened son açılmış yeri seçirsiniz və sizin üçün Python qoluğunu gətirir. Buradan yenə də faylın adını dəyişə bilərsiniz, məsələn, qoyuruq dərsçi. Bu qədər. İstərsə VS Code-unu, istərsə də PyDroid-in quraşdırılması ilə və ya işlədilməsi ilə bağlı çətinliyi yaşayırsınızsa, bunu rəylərdə bölüşə bilərsiniz.